Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Erkən yeni dövr Azərbaycan ədəbiyyatına daxil olanlardan Koroğlu eposundan danışacağıq. Bilirik ki, Koroğlu eposu qəhrəmanlıq dastanıdır. Koroğlu eposunda ümumi olaraq dastanlarımız məhəbbət və qəhrəmanlıq olmaqla iki yerə bölünür. Bunu demişəm və yenə bir də təkrarən deyirəm ki, diqqətli olun. Sizə deyəndə ki, burada məhəbbətdən söhbət getmir, bu yanlış fikirdir. Var. Sadəcə məhəbbət qabarıq göstərilir. Ön planda olan o deyil. Burada daha çox qəhrəmanlıqdan danışılır. Və yaxud da ki, məhəbbət dastanlarında təbii ki, orada da qəhrəmanlıq göstərilir, amma ön planda olan daha çox məhəbbətdir. Koroğlu eposunun ideyası əməyə zəhmət adamına rəğbət, azad firavan yaşamaq istəyi və qadına qarşı dərin hörmət vardır. Problem bəylərin, xotkar dedikdə padşah nəzərdə tutulur, xalqa amansız münasibətidir. Baxın, Dədə Qorqudla Koroğlunun fərqi ondan ibarətdir ki, Dədə Qorqudda daha çox mülkədarlarıdır, tanınmışlardır, bəylər filanlarıdır, amma Koroğludakı dəlilər daha çox sadə insanlar, sadə xalq içindən çıxmış sadə insanlardılar. Eposda mərd dürüst olmağın üstünlükləri barədə müdrik fikirlər, ibrətamiz əhvalatların təsvirinə də yer verilmişdir. Koroğlu eposu 16-17-ci əsrlərin həyatı ilə səsləşən ən məşhur tarixi qəhrəmanlıq eposudur. Dastanda 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində Azərbaycan və Türkiyə ərazisində baş verən Cəlalilər üsyanı ilə bağlı hadisələr öz bədii əksini tapmışdır. Dastan 18 qoldan ibarətdir. Eposun 19-cu əsrə aid Tiflis əlyazmasında isə 28 məclisi vardır. Eposun iç qolunda Koroğlunun atası İlxıçı Alı kişidən danışılır. Alı kişi günahsız olaraq cəzalandırılır, gözləri çıxarılır və onun oğlu Röşrən atasının məsləhəti ilə Koroğlu adını qəbul edərək zülmkar paşa və xanlara qarşı daim mübarizə aparır. Dastanın qalan qollarının hamısında Çənlibeldə yurt salan Koroğlunun və yoldaşlarının igidliyindən, yəni dəliliyindən, dəli dedikdə o zaman igid nəzərdə tutulurdu. Eposdakı qollar müstəqil dastan təsiri bağışlasa da, əsərin ana xətti ilə uzlaşır. Yəni, ayrı-ayrı süjet xətti var idi. Amma əsas ana xətt nədir? Ondan uzlaşır. Sadəcə Dərbənd səfəri vardı. Bu qolda ümumi məzmuna uyğun gəlmir və sonradan əlavə edilmiş qol təsiri də bağışlayır. Buna görə də Koroğlunun, burada güya Koroğlunun özünü də tanımadığı bir oğlundan və onun atasını axtarmasından danışılır. Dastanın dedik ki, əsas ideyası nədir? Dastanın əsas ideyası xalqın öz düşmənlərinə haqsızlıq və ədalətsizliyə qarşı mübarizənin tərənnümüdür. Eposda xalq içindən çıxan igidlərin mərdliyi, qəhrəmanlığı, bədii təsviri mühüm yer tutmuşdur. Dastanın əsas qəhrəmanı Koroğludur. Koroğlu dastanın baş qəhrəmanı yoxsul İlxıçı oğlu Rövşənin oğludur. O yalnız atasının intiqamını almaq üçün deyil, həm də xalqın, yoxsulların mənafiyi uğrunda mübarizəyə başlayır və bu yolda qəhrəmanlıq göstərərək qalib gəlir. Dastanda Koroğlu bacarıqlı və məğlub edilməz bir sərkərdə, elin xilaskarı, dayağı olan igid bir qəhrəman kimi təqdim olunur. Onun arxası köməyi isə xalqdır. Yaxın silahdaşları isə xalqın içindən çıxan dəliləridir. Onun dəlilərinin sayı 7777 göstərilir ki, bu da sonsuzluq mənasına gəlib çıxır. Onun arxası köməyi ilə xalqdır. Yaxın silahdaşları isə xalqın içindən çıxan igidlərdir. Qəhrəmanların qolunda güc, gözlərinə işıq verən el-obanın məhəbbətidir. Burada rəmzi xarakterli, rəmzi bir şeylər də vardır, rəmzi obrazlar da vardır. Məsələn, Qıratdır, Duratdır, Misir qılıncdır və bulaqdır ki, hansı ki o bulağın suyu ilə Koroğlunun nərəsi daha da qabarıqlaşmışdı. Yəni, bəzən deyirlər ki, Koroğlu elə bir nərə çəkdi ki, neçə insanın ürəyi partladı. Elə bir nərə çəkdi ki, adamın ürəyi partlayıb ölürdü. Yəni, o vəziyyətdə bir nərəni göstərirdi, təqdim edirdi. Koroğlu qəhrəmanın qoluna güc, gözlərinə işıq verən, yəni burada əsas məsələ el-obaya olan məhəbbətidir. Yenilməz, mərd bir qəhrəman olan Koroğlu insanda düzlüyü, sözü bütövlüyü, qorxmazlığı da yüksək qiymətləndirir və bu keyfiyyəti ilə seçilən igidləri öz başına toplayırdı. Yəni, o ətrafına da özü xislətdə, özü xarakterdə, özü tipdə igidləri toplayırdı. Koroğlu dastanın bütün qollarında demək olar ki, iştirak edib, o yenilməz bir igid olmaqla yanaşı, həm də xalq aşığıdır. Yəni, orada xalq deyilən saz ifası altında deyilən şeirlər Koroğlunun dilindən deyilir.
Koroğlunun qoşduğu şeirlərdə də xalqı igidliyə, mərdliyə səsləmə vardı. Xalqın xilaskarı kimi at çıxaran Koroğlu həm də dəlilərin sevimlisi, başçısı və dayağıdır. Koroğlunun dəliləri, Koroğlunun yaxın silahdaşları eposda dəlilər adlandırılır. Elin say seçmə oğulları olan bu igidlər Koroğlu kimi qoçaq, cəsur qəhrəmanlardır. Yəni bunlardan Dəli Həsən, Dəmirçioğlu, Tüp Dağıdan, Bəlli Əhməd, Eyvaz, İsabalı, Halay Pozan və başqalarının adını da çəkmək olar. Dəlilər içərisində ən cavanı Eyvazdır. O Koroğludan sonra dəlilərin ən sevimlisidir. Nigar onu oğulluğa götürür və doğma övladı kimi sevir. Burada həmçinin qadın sürətləri də vardır. Qadın sürətləri varlı paşa, xodkar qızları, onların mənəvi azadlığı, sərbəstliyi üstün tutan, öz istəkləri ilə çənli belə gəlib, dəlillərlə bircə döyüşlərə gedənlərdir. Ki bunlar da Nigar xanım, təbii ki başçılardır. Hətta dəlilər onu öz anası belə adlandırırdılar. Çox hörmət bəsləyirlər bu qadınlara. Mərcan, Telli, Ruqiyyə, Məhbub kimi qadınların adını çəkə bilərik. Onların içərisində Koroğlunun həyat yoldaşı Nigar xanım xüsusilə yer tutur ki, o xodkar qızıdır. Nigar ağıllı və uzaq görən bir qadındır. Dəlilər onu doğma ana kimi ürəkdən sevirlər. Dəlilər, deməli, dastandaşı Telli xanım isə qoçaqlığı ilə seçilir. O aşıq Cununu həbsdən azad edir, sonra isə Dəmirçioğlu ilə birlikdə Çənli belə gəlir. Həmçinin bu əsərdə mənfi sürətlər də göstərilmişdir. Mənfi sürətlər də vardır ki, onlar isə dastanda xalqa zülm edən, incidən paşalar, xanlar, bəylərdir. Hasan Paşa, Cəfər Paşa, Həsən xan, Ərəb Reyhan, Bolu bəy, Qara xan onların tipik nümayəndələridir. Qəddarlıq və amansızlıqları ilə seçilən bu mənfi tiplər həm də aciz və qorxaq insan kimi təqdim edilirlər. Yardımçı qüvvələr vardır ki, Qıratdır, Düratdır, Misri qılıncdır və Qoşa bulaqdır ki, bayaq dediyimiz bulağıdır ki, hansı ki öz tükənməz gücünü və səsini bu bulaqdan almışdı. Qırat və Dürat adi atlardan fərqlənirlər. Dəniz atı cinsindən olan Qırat və Dürat yel kimi gedir, igidləri kömək edir. Misri qılınc da adi metaldan yox, göydən düşən daşdan hazırlandığı üçün sınmır. Qoşabulaq isə Koroğluya tükənməz güc, nərə bəxş edir. Növbəti boylarımızdan biri, ilk boyumuzu Həmzənin Qıratı qaçırması boyudur ki, həmçinin Toqat səfəri də adlanır. Növbəti yazımızda bundan danışacağıq.